Fransa'da yay olimpiya oyunlarının başlaması ərəfəsində miqrantlar və evsizlər Parisdən zorla çıxarılır. Bu barədə Inside the Games nəşri məlumat yayıb. Bildirilib ki, Fransa hakimiyyəti evsizlərə və miqrantlara qarşı yol verdiyi qanunsuz hərəkətlərə görə ictimaiyyətin sərt tənqidinə məruz qalıb. Qeyd edək ki, 2024-cü il yay olimpiya oyunları iyulun 26-dan avqustun 11-nədək Fransanın paytaxtı Parisdə keçiriləcək.